bilir o? Ne bilsin o? Hardan bilsin biz bugün buradayız. Gününüz aydın olsun dostlar. İlk nəğmə geldi. Size de bize de çok tanış olan nəğmədir. Ama deyir ki bilmir o. Ben o mahnını Esmira kimi eşitmiştim. Ama ne güzel. Cəmil oxudu. Cəsarət var. Cəmilla. Gözeller gözeli Cəmilla bugün qonağımızdır. Hoş gelmişsin Cəmilla. Hoş gördük. Çok sağ olun dəvətiniz için. Hoş oldu bize de. Ne hoş ki buradayıq. Adeten mahnının özün aranjman edirlər. Sən sözleri aranjman eləmişsin. Esmira mahnısı. Bilmir o. Bəli, qonaqları təqdim eləmək istəyirəm. Aziz dostlar, saatlarımız 12-ni göstərir. Bu deməkdir ki, həyat tərzi başladı. Başladı, nə başladı? Efirdəyik. Qonaqları görün, baxın görün Nazilə xanım yanımda, Nazilə Səfərli. Nəvəsi olub, olub. Yeni veriliş açıb, açıb. Belə xınalara, toylara, Respublikanın toylarına qonaq gedir, gedir o. Gedir o, qonaq gedir o. Hoş gəlmişsiniz. Hoş gəldik. Əziz dostum. Həyatımda çox qəribə şeylər baş verir. Təsəvvür edeyim, 5 ulduz oteldə xınadan çıxıram, rayon toyunun paltarını giyinirəm, gedirəm və eyni anda 2 saat içində necə o abu havaya düşürəm, özüm də məhdəl qalıram ki, mən bunu necə bacarıram. Yəni, hər yerin öz paltarı var təbii ki, mən o şleyflə paltarı tozlanaq çadırda giyinə bilmərəm ki. Sonra öz-özümə düşünürəm ki, axı sən elə oradan gəlmişsən də ora. Geri getmək də sənin üçün çətin deyil. Bir maraqlı olacaq ha, Sehbət. Çox maraqlı olacaq. Belə, və daha bir qonağım var, onu yenicə tanımışam. TikTok'da yaman sosial şəbəkələrdəyəm mən. Ümumiyyətlə, əvvəllər TikTok'u pis deyirdim. Nə yalan deyim. İndi isə sevməyə başlamışam. Çünki mən olmasam hələ də pis deyirdim. Sən demə lazım olanı izləmək lazımmış, Nazilə xan. Hər şey izləmək lazım deyildi. Və o izləmələrdən birində də gördüm ki, çox gülürəm. TikTok'da qarşıma bir səhifə çıxıb. Güldürür məni, ağlı başlı ilişib qalmışam orada. Baxa, bax, səhifənin adı Ayma'dır. Ayma nə deməkdir? Hə, Ayma, haradasan? Ayma, yemək hazıramısan? Ayma, başım ağrıyır. Ayma buradadır, amma adı Ayma deyil. Adı Məhbubə xanım Yusifova. Xoş gəlmişsiniz. Çox sağ olun. TikToker. Çox sağ olun, bəli. İlhamiyyə xanım. Mən sizi yaşlı bilirdim. Yaşlı? Görmüşəm ki, cavandı. Gəncdir. Siz də çox məşhursuz, amma sizdən bir şey öyrənmək istəyirəm. Nazilə xanımı biraz mən də istəyirəm, üstəliyəm, onun işlərinə biraz mən də belə qatılmaq istəyirəm də, onun üçün daha məşhur olmaq istəyirəm. Hansı işlərinə qatılmaq istəyirəm? Hər şeydə, o hər gün efirlərdədir. Onun işlərinə qatılmaq olar. Niyə? O aləmi qatıb bir-birinə, onun işlərinə qatılmaq. Bana olub ki. Mən də onun yerlisiyəm də nə? Yerli olmaq az da, onun kim olmaq lazımdır. Həncər olum ki, onun kim olum. Belə düz mü oturum? Hə, bənə. Buradan Gürcistanda yaşayan Azərbaycanlarımıza, həm yerlilərimizə qucaq dolu salamlar. Hamısını qucaq dolu. Bizə baxın zəhmət olmasa, yerliləriniz burada. Cəmilə, sən haradasan? Mingəçevir. Mingəçevir bizdən oldu artıq. O da deyir, bizdən oldu artıq. Olsun, olsun. Olsun, nə deyirəm ki? Belə, bir daha xoş gəlmişsiniz mənim əzizlərim. Gözəl söhbətlər, gözəl mahnılar olacaq. Cəmilla, Cəmilla, Cəmilla. Cəmilla haqqında biraz mən demək istəyirəm, olarmı? Bu, sonradan götürmüşsünüz o adı, yoxsa səhnədir? Səhnədə adı Cəmilədir, reallıqda. Əsl adınız Cəmilədir, hə, olar. Sənətdə Cəmilədir, pasportda yenə Cəmilla yazılır, xarici pasportda təbii. Hava qatıb da adına, belə deyim. Abı havasını dəyişib, adını biraz Cəmilla. Səhnəd olaraq fərqli elədi də biraz. Yaxşı elədi. Adı Cəmilə, Cəmilə də çox gözəl addır, mən sevirəm. Cəmilə var mı səhnəmizdə? Vardır, bəli. Hə, Elit Star Cəmilə salamlayıram. Amma yeni Cəmilə yox idi. Yəqin adlar toqquşmasın deyə fərq düşünüb. Bu qız çox zəkidir, çox ağıllı qızdır, mən sizə deyəm. Bax. Onun bu yaxınlarda klipini izlədim. Mən istəyirəm klip haqda biraz sonra danışaq təbii ki, amma klip yenicə işıqızı görüb, yəni efirizi görübdü. Qazi çəkilir, əsil qazi çəkilir klipə. Bəli, bəli. Və 5 medalı var, səhv eləməmsə, 4-5 medalı var qazinin. Qazimiz Əyubovların vətən müharibəsi. İlham Əyubov, İsaoğlu. Gənc, çox tərbiyəli, çox qabiliyyətli, çox da gözü qara cəsur bir oğlandı. Cəmilə, çoxdan defirdəsiniz? Artıq bir il olub. Bir il olubdur. Bəli. Amma bu klip uğur gətirdi deyəsən sizə.
Mən bir il ərzində sizinlə, məsələn, mən klipdən sonra çox maraqlandım sizinlə və çox maraqlı oldunuz mənə. Mən düşünürəm, mənim kimi də həmkarlarıma maraqlı olacaqsınız. Çünki klip çəkmək hamı klip çəkir. Yeni səhniyə gələnlər də, oxuyanlar da. Amma vətən müharibəsi iştirakçısı, bir qazini klipinə çəkmək, bir qazi ilə... Qazinin klipdə... nənəsini də çəkdi. Bəli, nənəsi də nənə obrazında. Qazinin nənəsini nənə obrazına çəkdik. Qaynana obrazında Nazilə xanımdır amma. Qaynana da sizsiniz. Klip haradasa 5 gündür YouTube-a yerləşdirilib. Baxış yığır, hər şey gözəl gedir. Nazilə xanım, əmək zəhmət sizindir. Siz necə oldu ki, orada çəkildiniz? Könüllü olan işin əməyə görsənmədiyinə görə, bilmirəm, əmək qoydum, qoymadım. Amma ürək qoydum. Könüllü. Hə, könüllü özüm dedim ki, mən sənə kömək eləyəcəm. Niyə kömək eləyəcəm? Qoy orasını da sizə deyim. Bu, biz yeni gələndə, yəqin bu söz sizə heç kəsə yad deyil. Yeni gələndə o köhnələr var ya, hər dəfə yollarda azıb yola düzəlmiş, azıb yola düzəlmiş hər hiləni bilənlər yeni gələnləri əzməyə başlayır. Və onlar gəlir yeniləri, yeni bütün dəlləhliklərini yenilərin başında açırlar. Aha. Yolun kəsir. Mən bir istəmərəm bunu efirdə söyləyim. Bir balaca bir fragment gəldi gözümə. Bu qızı haqsız yerə incitmişdilər. Haqsız yerə incitmişdilər. Bu da öz təcrübəsizliyi ilə nə qədər bacarmışdı, vəziyyətdən o cür çıxmışdı. Mən gördüm ki, çox əsəbidir, gərgindir. Mən ona dedim ki, dur ayağa, təzə mahnını götür, getdik, klip çəkirik. Biz birinin qisasını belə ala bilərik. Hə. Uğurla. Uğurla ağlamaq, cavab vermək ağlamaq lazımdır. İş deyil, peşə deyil. Mütləq. Dur, işləməliyik. Bugün mən başlayanda məni incidənlər süfrəmin başında çörək yiyənlərdir. Elə insanlar var ki, vaxtında mən sancıb, əzib, incidib və bir gün gəlib deyib ki, mən onu da anlamadım, mən bilmədim sən bu qədər gələrsən. Belə də var. Əslində, onları eləyən insanlar özü də yəni bir sənətkar deyil, yəni bir böyük, deyək ki, necə deyim, tanınmış bir şeylər deyil də, insanlar deyirlər. Amma özləri ilə aparırlar ki, mənə o şeyləri, yəni sənətkar illərdir, yəni bu səhnədə əziyyət çəkən insanlar etsə, mənə təsirləməz, yəni əksinə qürur duyaram da, özümkün, yəni gör kimlərlə bir səhnəyə gəlmişəm. Amma elə insanlar edir ki, özlərini elə aparırlar, baxırsan, gəlin bu insan heç deyil də, yəni ora layiq deyil. Yəni azıb hələ düzəlməyib də, yəni buradadır, burada. Hələ düzəlmək istəyir, düzəlməyib qarşısında bu çıxıb. Özlərinin hələ bir tam olaraq yolları yoxdur. İncitdilər sizi və incidiz bir balaca. Daha incimirik, yox. Qarşısını aldı Nazilə xanım və düz deyir. Nazilə xanımdan bir ilham da alaraq artıq düşünürəm ki, kimlər ki məni elə incidəcək, öz dünyalarında məni əzirlər güya ki. Mən gözəl şeylərlə, gözəl işlər, gözəl layihələr, uğurlarla məncə onlara ən gözəl cavab verə bilərəm. Mütləq. Çünki bir insanın uğurunu görmək, sənin düşmənin və əzən ancaq sənin uğurun, sənin yüksəlişin ola bilər. Başqa heç bir şey. Və güclü insanlara da o yaraşır. Zəif insanlar ancaq kin saxlaya bilər və nələrəsə mane olmağa çalışar. Məncə də çox gözəl bir fikirdir və Cəmilə, siz oxudunuz ilk mahnı. Çox məşhur bizim çox uşaqlığımız deyək ki, yadımıza düşdü, keçmişimiz, nə bilim. O, bayaq dediniz ki, çadır toylarımız yadımıza düşdü. Çadır, bəli, bəli. Və Esmira adlı mahnıdır. Onun sözlərini dəyişmişsiniz, amma nə yaxşı eləmişsiniz? Bir çox insanlar məni qınadılar, əslində sevildi. Yəni, bir mahnı ki, əgər oxuyursan, onu hansısa bir keçmişdə olan bir mahnını xatırladırsanız, o mənim üçün də uğur bir şeydir. Yəni, mən bunu belə insanlara xatırladıram. Sadəcə olaraq, xanım dilindən Esmira demək istəmədim. Bəli, çox yaxşı edəmişsiniz. Bilmir, o sevgi sözlərinlə, şirin sözlərlə bir mahnı yazdırdım, bəsilədim. Əslində, köhnə bir mahnıya can verdim mən. Bu, pis bir şey deyil ki. Sözlərini özüm düşündüm, bilmir onu. Özünüz eləmişsiniz. Hə, bilmir o sözünü özüm düşündüm. Sözlər əslində eyni qalıb, sadəcə Esmira yerinə bilmir onu. Bəli, o bilmir o elədi. Yəni, oğlanın qıza, ya qızın oğlana deyə biləcəyi sözlə. Yəni, əslində, Esmira mahnısı oğlan üçün yazılıbdır, oğlan qız üçün oxuyur. Amma bəzən görürsünüz ki, mən son zamanlar, ümumiyyətlə, Nazilə xan, bu problem, bax, eşidirəm və problem yaşayıram öz-özlüyümdə. Çünki əvvəllər də ali məktəblərdə oxuyanda da dərsi də belə keçirlər. Deyirlər ki, oğlan, yəni qız adına mahnını qız oxuya bilməz.
Qız qıza mahnı oxuya bilməz yani qız adına. Çox yaxşı. Mən çox sevdim və çox da sevildi oxursunuz yəqin ki. Bəli, oxuyuram, ifa edirəm. Sevildi də. Çünki sosial mediada nə qədər səhifələr paylaşdı da, yəni bu mahnına. Düzdür, etirazlar da oldu, amma... Etiraz həmişə olacaq, qızım. Etiraz, bax, bu yazanlar var, ha. Onlar elə etirazını bildirəcəklər, yaxşıya da pisə də. Sən fikir verməyəcəksən. Doğrudan yazanlar demişkən, bu bir yerimi rahat deyim, ələşkün. Elə bir ki, bu sosial şəbəkədə bu cəmaata maaş ayırıblar ki, bax, otur, indi Nazilə bir şey paylaşacaq, otur. Şərhə başda. Elə bir maaş alırlar, doğruda nə? Nazilə xanım, indi Məhbə xanım, indi biraz sonra sizə qayıdacaq, mən işim çoxdur sizin. Bu mənim başımın bəlasıdır, mən özümü işə salmışam. Siz veriş açdınız, qoy mən sizin verişinizdən danışım. Xeyirli uğurlu olsun. Verilişi mən açmadım, verilişi mənə, belə deyim, əmanət elədilər. O da mənim üçün gözləyəməzdir. Gəl biraz heç kəsin bilmədiyindən danışaqlamayaq. Danışaq. Mən buradan təbrik eləmək istəyirəm Space kanalını, ki sizi dəvət eləyib. Vado müəllim başda olmaqla bütün Space kanalının kollektivini çox gözəl dəyişimlər eləyiblər, çox gözəldir hər şey və illər öncə, demək olar ki, məndən eyni vaxtda efirlərə gələn Günel xanımın apardığı banu verilişi birdən-birə neçə ildən sonra, 17 ildən sonra dəyişdi. 17 ildən sonra bir aparıcının Bir verilişin adı ilə bağlı idi Günəlin adı, yəni Banunun adı ilə bağlı idi. Banu deyəndə artıq Günəl yada düşürdü və bu dəyişimin içinə girmək, o cür baxılan və sevilən illərdə o veriliş dəbdən düşmür və mən bunu deməyə fəxrlə deyirəm, mən belə şeyləri düzünü danışmağa sevirəm. Və o dəbdən düşməyən verilişi adı, yəni Günəl xanım köçdü buradan, buradan salamlayıram Günəli. Başqa bir ölkəyə köçdü, ailə qurdu, nə xoş. Ona da öz köçdüyü evində, yuvasında mehribançılıq arzu edirəm. Mən üçün şəxsən təsadüf Yəni o verilişin də, yox, baxın, o yükün altına girmək çətin bir şeydir. Hə, çox. Yəni o dəyişimi eləmək və tamaşaçıya yenidən özünüzü sevdirmək. Elə bir ki, verilişə analıq gəlmişəm, uşaqlar hələ mən sevmir. Mən onların nazı ilə oynayıram ki, mən sevəcəksiniz, narahat olmayın, gecə tezi var. Necə oldu? Axı, Banunun anası Günəldir də, Banu verilişinin. Mən də gəlmişəm, deyirəm, Günəl yoxdur, indi mən varam, uşaqlar məni istəməyə bilər də, normaldır. Yox, elə olmaz. Və artıq fikirləşirəm, necə eləyim ki, onların könlünü alıb, bu yola çıxanda bilirdim. Bacım, mən həyatda nəyi asan etdim ki, bu da asan olsun? Öyrəşməsiniz. Hə, mənim... Hətta rahat olan bir işlərdən imtina eləyirsiniz. Ağırlıq mənliyidir. Yüngül iş mənmişim deyiliyor. Rahat olan işdən imtina eləyirsiniz. Gəl, Lamiyyə xam, nəyi xatırladıram? Yəqin yadınızdadır, keçən illəri mənə çox hörmətli bir insanlar, efir insanlarından biri zəng elədi, dedi, sənə veriliş eləyirik. Oturduğum yerdə, bax, belə mən veriliş eləyirik, verilişin layihəsini yazdılar. Veriliş bugün efirə çəkiləcək, sabah efirə çəkiləcək. Xatırlayırsınız da, mən sizinlə tez-tez bölüşürdüm, çəkiləcək. Və mənə demişdilər ki, bir prodüser var, kim də bilir bilsin, bir dənə o bilməsin bu layihəni, ərsiyə gələnə qədər. Mən də dedim ki, qoy eləyim, bilsin, görüm nə olacaq. Qəsdən onu yığdım, dedim, xəbərim var, mən veriliş veriblər, özüm. Dedi, hə, kim verib? Dedim, filan kəs. Hə, nə gözəl, sevindim, xeyirli olsun. Sabahsı gün həmin o filan kəs məni yığdı və dedi ki, sizin sponsorlarınız var sizin. Deyirəm, nə sponsorlar? Deyir, bəs verilişə sponsor lazımdır, mən uşağam, siz gedən yolları mən asfalt çəkirəm. Başa düşdüm ki, yəni sponsorla gəl, götürə bilərsin, mənə işimi çətinə salmaz, dedilər. Yəni, sənə verilişi vermirik demir, deyir, yəni sponsorla gəl, sonra baxarıq. Hə, mən dedim, mənim sponsorum filanım yoxdur, təklifsizdən gəlib. İstəyirsiniz gəlim, istəmirsiniz gəlməyim. Sonra biraz yenə nəsə fikirləşdilər, yenə nəsə fikirləşdilər və fikirləşə-fikirləşə Lamiyyə xanımə dedi ki, gəl sənə YouTube kanalı açıq. Əslində, mən çox istəyirdim ki, sizə YouTube kanalı açıq. Çünki Nazilə xanımın bir belə maraqlı ideyaları var, fikirləri var. Amma mənim də bir televiziyası kimi fikirlərim çox fərqlidir. Mən rayonlar gəzmək, xalqın içində sevirdim. Niyyətim ara, mənzilim ora. Təbii, doğal. Aha, mənə deyirlər reklam vaxtıdır. Reklamlardan sonra söhbətimizi davam edəcək. Kanal istə reklamlar, reklamlardan sonra təbii reklamlardan sonra təbii söhbətlər gedəcək. Buyurun, bax. Və
Reklamlar bitti, mən söhbətimə davam eləmək istəyirəm. Belə ki, Nazilə xanıma dedim ki, YouTube kanalı açaq və siz çox böyük uğur götürəcəksiniz. Elə Instagramda olan o fragmentləri bir balaca, hətta dedim birinci başlayaq Mərdəkandan, Nardarandan, Bakı kəndlərindən, yəni yolun kənarında dayanan bir yaşlı bir qadınla Nazilə xan böyük bir veriş eləyir. Daha hediye vermə insanlara. Yox, yəni o da siz də hətta belə, hətta belə onunla belə bir veriş eləyə bilərsiniz. Çünki o qədər maraqlı danışacaqsınız, o danışacaqsınız, o gəlib çıxacaq verilişə. Mən bunu təklif elədim. Amma Nazilə xanım dedi, bir gün sabah biraz tənbəllik elədi. Məndə biraz səbir çoxdur. Mən gözləyirəm. Mən bir gün sabahı niyə eləyirdim? İçimdə deyirdim ki, gözlə görək nə çıxır? Öz-özümə deyirdim. Çünki həyatda bugünə qədər bu həyatı yaşadığım müddətcə elə bir şey olmayıb ki, onu mən Allahdan istəyəm, onu o mənə verməyə. Və gözlədiniz də oldu da. Hələ heç elə bir şeylə rastlaşmamışam. Çünki arzularım boyumu aşan arzular olmadığından Allah onu mənə yetirir. Adam var evdə oturur, deyir Trumpın binası mənim olsun. O mən deyiləm yəni. Mənim arzularım cibimdəki pul qədərdir. O qədər. Ona görə Allah onu mənə yetirir. Yetirdi də. Yetirdi də, gözlədiniz də. Adam əlmə çox təşəkkür edirəm. Elnurə xanıma çox təşəkkür edirəm. Sərxan bəyə çox təşəkkür edirəm ki, onlar deyiblər ki, bu qızda ozanlıq var. İlnurə xanım deyib ki, bu qızda ozanlıq var, bu qız öhdəsindən gələcək bu verilişin. Mənə güvəniblər, sadəcə sən işini gör, bax, həyatı bu cür dərk elədin bu yaşa qədər. Sən işini gör, dəyər bilənlər sənin lazımı yerdən dəyərini göstərəcək. Mən ancaq uğurlar arzulaya bilərəm sizə, xeyirli uğurlu olsun deyirəm. Hər kəsin layihəsini sevinirəm. Kim ki yeni layihələr açılır, yeni verilişlər gedir, hamının verilişini sevinirəm. Mən arzu edirəm ki, hamının yaratdığı, yaradıcı işi xeyirli və uğurlu olsun. Amin. Bax, siz indi tətilə çıxırsınız hamınız kanallara. Mən işə başlayıram. Mən bu yay müddətində rayonları gəzəcəm, bölgələri gəzəcəm. Bu veriliş bundan sonra bir 30 ildə vurar. Bilmirəm mən nə qədər dayanaram. O mənim gücümə görə deyil, o mənim eyni anda paralel biznesimi yürüməyinə baxacaq. Çünki mənim getdiyim toylar çəkməyə icazə vermir əksəriyyəti, istəmirlər çəkilmək. Amma apardığım verilişlərdəki toylar sevə-sevə mənə qucaq açır, qarşılayır. Əgər toqquşacaqsa, o nə qədər dözəcəm, ona bilmirəm. Amma nə qədər bacaracaq... Nə qədər ki, adət ənənə var, o veriliş qalacaq. Adət ənənə var, o veriliş qalacaq və son zamanlar sanki vərdiş halını alıb. Qazi toylarına gedirik, şəhid balalarının toylarına gedirik. Bax, danışıram tüklərim biz-biz olur. O qapıda məni qara yaylıqlı qadınlar qarşılayanda bilirsiniz mənə nə qədər güc lazımdır onları bağrıma basarkən təsəlli verməyə. Ki, bugün toydur, bari bugün ağlama və məni ağlatma. Deyərək özümdə ağlamağa başlayıram. O məndən asılı deyil. Yəni, mənim bu öhdəmə gələn... Sadəcə adət ənənə deyil, mən bir ağır yükün altına girmişəm. Allah məni bu yolda utandırmasın. Amin. Hə, Ayma. Aycan. Harada birləşmişsiniz üçünüzdə? Bu xanım, bax Ayma, mənim qarşıma TikTokda çıxdı. TikTokda çıxdı. Güldürməyini qoyduq qırağa, mən son zamanlar hadisələrə defektolog kimi baxıram həmişə. Veriliş gedir, mən defektolog kimi belə baxıram, görüm. Qüsur bunun arasındaydı. Mən gördüm ki, bu xanım yaddan çıxmış təmiz türk sözlərini dilinə gətirib onu izahı ilə məşğuldur. Eyni anda, yumorun altında və sətir altı eyhamlarla məşğuldur. Hamının da deməyim, çoxlarının gülüş obyekti olan videolarının əksəriyyətini oturaq təzdən qoyum. Orada mütləq mənada ünvan var, mütləq mənada sarkazm var. Çox gözəl bir izah var və həmçinin yaddan çıxmış hər hansı bir söz var ki, onu mənə xatırladır. Və mən belə baxa-baxa-baxa-baxa xanımdan tanış oldum. TikTokdan tanış oldum. Hə, bəli. Siz necə oldu gəldiniz TikToka? TikToka uşaqlarım, nəvəm sayəsində. Nəvəniz də var hətta. Bəli. Ay, nə gözəl. Məhbəxan, necə də, nəvələrin sayəsində necə? Onlar TikToka... Nəvəm TikToka baxırdı, orada gördü, həmişə göstərirdi, deyirdi ki, buna bax, buna bax. Mən də bilmirəm axı onları. Deyirdim, çəkilin, çəkilin. Çəkildilər, obraza girə bilmədilər. Utandılar, videoları sildilər. Eləyə bilmədilər, amma mənim həyatda
elə danışıq tərzimdə həmişə belə gülməli, şıltaq olduğuma görə uşaqlıqdan... Ümumiyyətlə o cürsünüz siz elə həyatda da beləyəm. Zarafatçı. Bəli. Və razıdırlar evdəkilər sizdən? Nə təriyan? 5 milyon izləyiciniz var. Razı olmasalar mən nə gəzirdim burada? Yəni bizdə ailəlikcə elə... Nə verib TikTok sizə? TikTok bizə dünyanın ən xoşbəxtçiliyini. Doğrudan. Mən gəlmişəm Azərbaycana. Bütün TikTok bağlanıb Rusiyada Azərbaycana köçüb bu insan. Siz Rusiyada yaşayırdınız. Bəli. TikTok. TikToka görə köçmüsünüz. TikTokun növ yıxılmasında ona görə gəlmişəm buraya. Gəldi ki yıxılmasın evi. Hə. Mən Bakıda 15 il yaşamışam. Aha. 18 ildir Rusiyadayam. Həmişə gəlmək istəyirdim. Elə TikTok bağlandı, o da bir şans oldu da çıxdım. Vallahi. Mənə qohumlarım deyir ki, sən nə yaman tez-tez görüşürsən? Və görürəm ki, nəsə demək istəyirlər, deyəmirlər də. Deyirəm ki, indi mənə bax da, deyirəm ki, üstümə dərdlə gəlmir, ağracı ilə gəlmir, məndən pul istəmir, əksinə mənə pul xərcləyir. Məni güldürür gecə gününüz, onunla gəzməliyəm də, kimlə gəzməliyəm. Eyni anda da bəzilərinə deyirəm ki, sizdən bezdim yəni artıq, məni güldürənə ehtiyacım var. Sizə biraz aymadan danışım nəyinlə. Bu efirdə indi kənd həyatını təbliğ eləyir, sosial həyatı təbliğ eləyir. O qədər həyatda müasir qadındır. Gediblər Targovda deyirəm, amma bax deyirəm. Gediblər Targovda ailəcə yemək yeməyə. Süfrədə qohumlar var. Biri ikinci dərəcəli qohumlar da var, birinci dərəcəli qohumlar da var. Yoldaşına deyir ki, bu nə binasıdır? Deyir ki, oteldir bu. Deyir ki, bu gecə gəl evə getməyək ki, oradan bir nömrə götür, bu gecə qalaq burada. Yoldaşına. Nə oldu bəs? Yəni ki, buradan evinə 5 kilometrdir. Bu gecə bunun ürəyi bu oteldə qalmaq istəyir. Qala bilir? Qalır. Ha. Mənim həyat yoldaşım çox yaxşı insandır. O nə istəsəm onu eləyər. İndi Allahla, gəl indi bunu elçinlə Azərə deyək. Yox. Doğrudan da Elçin Nazilə xanımın yoldaşı da Azərdir mənim yoldaşım. Gəl indi bunu Elçinə Nazirə deyək ki, ya kişi, məsələn, ya bu gecə bu oteldə qalaq, biz evə getmirik. Allahın dostunu otel ağırlıqda başımıza daxsal Allah. Yox, hə də, indi adam deyər ki, iki addımdır buradan, üç dəqiqəlik yoldur evə, niyə burada qalasın? Cəhənnəm olarsın, düş qabağıma evə. Bəs TikTokdan çox pul qazanırsınız oradan? TikTokdan pul qazanmağa mənim ehtiyacım yoxdur, amma inşallah qazanmağa şansım çoxdur. Şans çoxdur. Çoxdur, həddindən artıq çoxdur. Amma mən sadəcə özüm üçün rahat yaşayışım üçün. Gör nə gözəl Nazilə səfərli yerlimdə olsa, TikTokun sayəsində Nazilə xanımı tanıdım, sizi tanıdım, bu gözəl qızı tanıdım. O qədər tanışdığım, ətrafım o qədər genişləndi. Bu mənim üçün xoşdur. Nəvələr dəbdən düşdü, ayıma çıxdı ortalığa. Onlar da TikTokda var. Biz elə ailəlikcə TikTokun içindəyik. Oxu canıya, bir mahnı oxu, bir mahnı oxu, gedin bugün ailəni, deyim ki, bu nədir? Uşaqları zadı hamısını TikTok-a gəldim, niyə də yox?
gəlinə də oxşayırsınız. Yox, klip çəkiləndə dedim ki, narahat olma. Sənə klipdə bir dənə sürpriz eləyəcəm də. Əslində planda yox idi, heç mən gözləmirdim. Mən nə edəcəm? Mən klipdə yəqin diqqət elədiniz. Sıfır makyaj. Məndə kompleks yoxdur axı. Həyatı boyu, həyatı boyu. Mən görkəmimlə pul qazanmadığıma görə, mənim hamı ağlıma qiymət verdiyinə görə, mən fərq eləmir, 150 kiloyam, üzüm çopurdu, nə bilim, qaşım əyridi, ağzım bura gedib çatıb, heç mənə dəxili yox. Çünki mənim qazanan yerim buradadır deyə, rahatam. Görüm Nazə xan, gedim qaynana paltarımı giyinim, gəlim. Bunlar çay içirlər. Klipi kim çəkdi? Klipi bizim dəyərli dostumuz var, fotoqraf, videoqraf, fotoqraf Elmir. Elmir Mikhailov. Və həmçinin də Cəmilə xanımla bərabər çalışırlar. İllərdir bir çox məşhurların uğurunda imzası olub o insanın. Amma özünü göstərməkdən çəkinir. Yaşı azdır, amma işləri çox böyüdür və çox da uğurlu olur. Sonra çəkəndə fikir verdim ki, Çay içməyə yola saldınız, özünüzdə getdiniz. Yox, dedim istirahat edin, dedi klip davamlı da. Klipi nə qədər vaxta çəkmişik, təxmin edin. Mən təxmin edə bilərəm. Deyin. Maraqlı gəldi. Mənim üçün 2 saada çəkilən klip də olub. Aha. Görmüşəm bu şeyləri. Aha. Və demək olar ki, 97-ci ildə, 96-cı ildə mən də ilk klip çəkənlərdən idim. Aha, bəli. Ona görə bilirəm ki, eləmək olar. Bir də sualı verdiyinizə görə mən düşünürəm ki, yəqin ki, bir 4-5 saada çəkmişsiniz. Bir saat yarıma çəkmişsiniz. 2 saatdan az da var, yılmış. Klip 1 saat yarıma çəkmişsiniz. Necə çəkdiniz saat yarıma? Valla elə də alındı. Dubullar olmadı da. Dubullar oldu. Yox, nə oldu elə laf? O mahnı bir noxiyacaq. Hətta 3 qeyim dəyişildi orada, mən dəyişdim. Sadəcə olaraq təbii hallarımızda da belə deyək. Amma nə xoşuma gəldi. Saat yarıma klip olar. Saat yarıma şəkdir. Çünki işin peşəkarı varsa olacaq. Bilirsiniz niyə? Yox, yox. Ən gözəl rəssam Allahdır. Mən sadəcə yeri düzgün tapmışdım. Yəni, bax, belə dönürdüm, baş qapan aramadı. Belə dönürdüm, baş qapan. O qədər gözəl bir yer aparmışdım ki. Işığa fona ehtiyac yox idi də. Yəni, bizdə elə təbiətin qoynunda çox gözəl mənzərə. Sadəcə olaraq 3 dəfə oxundu o mahnı və 3 dublada çəkildi deyərdim. Bir də özündə ekran qarşısında qızın artistliyi o qədərdir ki. Ümumiyyətlə, çoxdan səhnədəsiniz. Yox, yox, elə bir il bildim. Bir ildən qabaq bəs. Bir ildə belə deyək ki, efrə çıxdınız, tanınmaq başladı. Doğrudan sən hiç soruşmamışsın. Haradan bildin səsin var? Ümumiyyətlə, nə vaxtdan da oxumağa başlamışsınız? Çoxdan? Yox, əvvəldən belə, necə deyim, bu TikTok falan tezə yarananda özüm üçün elə yalanla belə oxuyurdum, paylaşırdım falan. Görürdüm ki, reaksiyalar yaxşıdır. Ali təhsil varmı? Yox, belə vakala getmişəm 6 ay müəllim yanına. Yaşımı deyim buradan. İstəmirsiniz deməyin. Ürəniz deyir deyim, istəmirsiniz deməyin. Olacaq dərdə olsa. Gəncsizdir, yəni gəncsiz əslində. Sadəcə oxumaq istədiniz. Səsiniz də vardır. Həvəskar olaraq, siz gördüm, yaxşı qarşılanır. Bir ildən qabaq toya filan getmişsiniz. Bu bir il ərzində olubdur hər bir şey. Tam yenə elə bir il. Birbaşa səhniyə gəlmişsiniz. Birbaşa səhniyə. Elə bir yuxudan durub, əlüzlüyü bir də baxıb efirdədir. Amma bir ilə görə çox işlər görmüşəm də, yəni maddi. Amma səndi nə? Necə efir kameranı? Kamerayla işləyən xalq artistləri var ki, kamerayla işləyəm. Əvvəl yollayır gəlim, sonra gəlim. Tam hazır gəlmişəm. Duet toxmusuz deyəsən. Duetim də olub, bəli. Kiminlə? Pərviz Bülbülə ilə. Pərviz Bülbülə ilə duet toxumusan. Nə istəyirsən? Bəs Türkan haradaydı? Türkanı da salamlayıram buradan dostumuza. Buradan salamlayıram Pərviz Bülbüləni. Türkandan sonra olub da duet yəqin. Yox, həmən ərəfə duet toxuduqları ərəfə idi, amma bir il idi ki, artıq onlar duet toxumurdular. Mən həmən ərəfə idi. Nə kədə razılaşdırdın onu? Valla, ikimizin də xoşluğu ilə, istəyi ilə olubdu, bəli. Yəni, mən təklif eləməmişəm, o mənə təklif eləməmişəm. Bənəcə oldu? Mahnı gözəliydi, mən baxdım. Bir məclisin birində, mən o sevirdim bu mahnın. Biri var mahnısını oxumuşam mən, Pərviz Bülbülənin. Lirika oxumuşdu onu 5-6 il bundan öncə, sevilmişdi. Elə belə musikalin bir məclis idi, elə orada başladıq ritm formasında belə oxuduq, ritmik formada. O da deyib ki, də çəkik. Düz elə bunu belə bir şey eləyə bilərdi, qarşılığı yəni istəyi ilə. Sonra sırf biri var, mən tək oxudum. Klipini getdi, rayonunda çəkdi. Orada bir hissəsini Pərviz Bülbülə oxudu. Sonra, amma artıq başqa Hardasan Yarım adında bir duet oxuduq. İkinci bir duet elədiniz. Yəni, birinci uğurlu oldu deyə ikinci duetə imza atdınız. Artıq neçə milyon baxışı olubdu, 5 milyon baxışı olubdu. Maşallah.
Biri var, daha çox sevilir. Kimin səhifəsinə qoyublar? Sənin səhifənə yoxsa Pərviz'in? Pərviz Bülbülərin səhifəsinə qoymuşdu, kanalına qoymuşdu. Hə. Sizin amma, də kanal var mı? İndi hazırda Bülbülərin kanalı işləmədiyinə görə mən kanal olmuşum. Mən kanalımda da neçə milyon olur. Bilmirəm, kanalı hazırda bağlanıbdır. Nə? YouTube kanalı bağlanıbdır. Bir prodüserdən xahiş edirəm, Rövşən, bir gir yoxla gör, Pərviz Bülbülərinin YouTube kanalı çalışır, yoxsa bağlanmaqda davam edir? Bildiyimə görə, yəni bu dəqiqə aldığımız məlumat görə Pərviz Bülbülərinin artıq bir ayda işləmir kanal və mən götürdüm, həmən mahnıları öz kanalıma qoydum. Mən kanalımda çox, yəni hələ azdır da, 10 min podpisk var, izləyicisi var. İzləyicisi var. Amma neçə milyonu keçib məndə. Allah razı olsun, Pərviz çox uğurlu, Pərvizi buradan salamlayıram. Çox naxışlı, Pərviz çox güzəl çox da hər şeyin yerini bilən insandır. Yo, mən danmaram, təbii ki, mənim üzərimdə haqqı var, sağ olsun. Yəni, mən ilk yeni gəldiyimdə mənə kömək oldu. Pərvizə görə tanındın da? Təbii ki, məni bugünkü gündə mən bunu heç vaxt gizlətmərəm. Məni, məsəl üçün, Jamila deyəndə çox insanlar tanımır. Amma belə deyirlər ki, Pərvizlə oxuyan qız, yeni oxuyan qız deyil. Hə, yəni, elə tam biri var, mahnı ilə tanımır. Allah razı olsun. Mənə məlumat verirlər ki, səhifə bağlıdır doğrudan da. Bəli, bəli. Bəs niyə bağlıdır? Bilmirəm, çox maraqlıdır. Bir ay öncə bağlanıb. Pərvizin qadın duet ortaqları çox olubdur, bir neçə olub. Amma onların hamısı eyni cür pafosla, fəxrlə söylənmir ki, mən Pərvizə görə tanıdım. Sonra danışarıq, deyirlər. Hamı qəbul eləyə bilmir bəzən, başqasının hesabına uğur qazananda. Mən elə onu deyirəm ki, nə qəşəng, çox xoşuma gəldin. Çox sevdim səni. Deyəcəm niyə? Sən özümüzdən rayonlara aparacaq, narahat ol. Kanal istə reklam vaxtıdır, reklamlardan sonra birlikdəyik. Reklamlar bitdi. Mən verməyimə bax, rayonlara aparacaq, cəmaatdir, Milan aparacaq. Mən razıyam. Reklam arası Nazilə xanım Cəmilləyə deyir ki, səni rayonlara aparacaq. Sonra da deyir ki, cəmaat Milan aparır, Fransa aparır, Parijə aparır. Amma mən razıyam da, mən də sevirəm rayonları. Rayonları. Təbii ki, mən deyərdim, klipdə çəkdiyimiz obraz elə mənim... İçimdə olan o, belə, necə deyim, əsl obrazıdır. İçimdəki kezban. İçimdəki kezban deyilərdir, Türk dillərində belə bir söz var. İçimdəki kezban o obrazıydı, onu yaşadım da. Mən özüm də orada makyaj etməmişdim. Yəni, çox sadə, rahat qeyimlə. Sözdən də çıxmadı, nə dedim elədi? Hə, yəni, dual necə istəyirəm, elə oldum. Sən? Olub ayrılmışam. Evlat var mı? Bəli, oğlum var 7 yaşında. Maşallah, Allah saxlasın. Allah saxlasın. Çox maraqlı obrazsan, deyim ki, yəni səhnədə. Ona görə də sənə o manyalar hələ olacaq. Çünki bəla görsənir səndən. Mən düşünürəm ki, tez bir zamanda bu qədər işlər gördüm təbii ki. Bir il ərzində bu qədər səhnəyə öyrəşmək, adaptasiya olmaq, Pərviz Bülbülə ilə duet oxumaq, ikinci duet oxumaq, sonra... Nazilənin qaynanı obrazına çəkmək. Nazilənin mahnı var. Balali ilə oxumaq, hə, yox, yox, qız bək gedir, yox, başını bıraxmaq. Hə, başqa bir duet oxumaq var. O bir şansdır, Nazilə xan naxşı vardı. Və bəziləri də bunu Lamiyyə xanım qəbullana bilmir ki, yəni biz illərdir buradayıq, bu qədər əziyyət çəkdik. Bu bir ilə necə gəldi bizim yanımızda səhnə bölüşür. Və buna görə də aqresiyalar var, başa düşürəm. Var aqresiyalar? Təbii ki, var. Sadəcə olaraq, siz bu aqresiyanı sağlam rəqabət deyirlər. Mən onun tərəfdarıyam.
qəşəng sözləri var idi. Bəli. Deyir, bir məktub yaz buralarda, görüm nə var oralarda. Hə. Nə qəşəng sözdür. Bildiyimiz sözdür amma əslində, dediyimiz. Bildiyimiz amma çox sözdür, sadəcə... Gözəl deyilib. Hə, gözəl deyilib. Orxan Mürvətlinindir bu. Orxan. Sözlə. Çox qəşəng Musiqisi? Sözdür. Musiqisini delə özümüz, o yanında bir Orxanı tanıyıram, o yanında oğlan. Fərid Kərimli? Səhv etmirəmsə, hə. Ola bilər, yanlış deyirəm buradan. Amma sözləri Orxanın. Bəli. O Orxanda belə çox tutarlı sözlər var. Mən salamlayıram Orxanı buradan. Orxan Mürvətli. Norin də çox mahnıların yazıbdı deyə. Mən onu çox gözəl sözlər yazır. Yəni ona görə bilirəm ki, o çünki söz tutdu da artıq ilk kəlmədən, hə, Nazlı xanım. Hə. Elə bir məktub yaz buralarda, görüm nə var. Sən buralardan bir məktub göndər. Göndər, görüm nə var oralı. Ay, nə gözəl sözlərdir doğrudan. Çünki hər kəsin bir qəlbində də kənarda olanlar var. Təbii ki, belə realnədə uzaqda olan bir... Ey naməmi oxuyan kəs, aç oxu yalnız olanda. Gecələr köşsün səhərə, bulutlar üzgöz olanda. Mənim naməm çox uzundur, mənim naməm çox da qısa. Ya səni xoşbəxt eləyər, ya batırar sonsuz yasa. Qürbətlərin aşiqinə vətəndən həsrət nəfəsi. O həsrət ki, yar dilində gecələrin eşq nəğməsi. Yazdım yarımçıq məktubu, ümidim var, alan olsun. Məktubu açana deyil, oxuyana salam olsun. Oxuyana salam olsun. Nə gözəl. Məktub acıdır. O da dedi sözün. Nəsə, bugün məktub günüdür. Mənə o qədər təsir edir məktub. Mənim dayılarım, mənim dayılarım məndən... Heyfini məktub yazan yoxdur. Məndən bir 13-14 yaş böyüdülər dayılarım. Bir neçəsi, məsələn, o da necə dayılarım deyim. Demək, babamla qardaşı bir məhlədə olub, qardaşı gənc ölüb. Onun qardaşı ilə yoldaşı gənc öldüyünə yetimlərini mənim nənəm saxlayıb da. Hə. Həmin o uşaqlar da qarışıb, bu da bizim ixtiyarımız olmayıb. Deyək ki, bu üçüncü nəsil qohumdur. Hə. Hamısı dayılarım olub. Mən də demək, bunların xəbərçiləriyim. Kətdə nə baş verir, məktub yazıram. Bunların biri Omskda. Hə, Omskda əskərlikdədir. Bunun da istədiyi qızı tanıyıram. Bunun istədiyi qızı da bir başqa qohumumuz götürüb qaçır. Qaçırtmışdı. Yazdın ora, Omska. Əskərliyin xəbərçisi Nazilə yazıram, dayı. Xəbərim var, filan kəsi filan kəs qaçırdı. Aha, sonra nə oldu? İşte, yazdım. Başa düşməmişəm ki, onun əskərliyi çəkilməz ki, adam belə xəbərçilik eləyər. Yarımçıq gəldi. Gəlmədi ya. O, ya, 3 yaşından bəxti qaradı, bilmir ki, onun istədiyini heç nəyə ona verməyəcəklər. Sonra nə oldu? Heç qoşulub qaçan qoşuldu, qaçdı. Bəs dayı kim aldı? O da çox gözəl bir ailənin qızını aldı. Çox gözəl. Demək ki, şansı və bəxti var imiş. Bəli. Sonra sadəcə elə şeylər məktubla. Var ki, onun öz vaxtı var. Məktub gedənə qədər 15 gün, gələnə qədər 15 gün. Bir məktubu göndərəndə bir ay gözləyirdim. Ki, dayımdan mənə cavab gələcək. Heyf deyildi məktub vaxtları. Nəysə, bugün biraz nostalji hisslər baş qaldırıb. Bilmirəm, indi havadandır, yoxsa... Biraz yağış yağan kimi məndə gedir məktub. Mənim əhvalımın havayla əlaqəsi olmur. İndi də yazırıq, niyə yazmırıq? Sadəcə indiki mesajı məktublar... Mesajı demirəm, məktub. İndi hər şeyin dəyəri azalıb. İndi birinə bir məktub yazarkən, bir mesaj yazanda 100 dəfə fikirləşsən, ay Allah, görəm bunu kimə göndərəcək? Görən bunu kimə oxudacaq? Görən mənim burdan nə başıma gələcək? Doğru düz deyirsiniz, əvvəl məktublar insanlar, əvvəl məktublar nə idi bilirsiniz, sandıq. Gizli, bağlı. Gizli. Oxuyurdun, heç kim bilməsin deyə yandırdın, tullurdun, getdi. Sən bir dənə mesaj yaz telefonda birinə. Tutaq ki, yığıb səhə deyirəm ki, o aymadan ehtiyatlı ol. Səni yolda qoyacaq, ehtiyatlı ol. Onu gətirir, apar ona qulaq. Bir də görsən, ayma sənə göndərir. Ayma sənə göndərir. TikTok-da paylaşdı. Kim paylaşdı? Biri buna deyib ki, ehtiyatlı ol, Nazilə, səni yarı yolda qoyacaq. Bir də gördüm, TikTok-da paylaşdı. Tanımış adam mıydı? Tanımış adam mıydı? Mənə demişdilər, bu səni yarı yolda qoyacaq, inanmamışdım. Tanımış adam mıydı? Hər öz işini gördü. Hər yerdən səs gəldi ki, Nazilədən ehtiyatlı ol, səni yolda qoya bilər. Mən də inanmadım da, dedim, ürəkləri götürmür. O da məni... O da maşında düşürtdü ki, düş getməyin. Ha, dağın başında. Yolda qoydu. Ha. Mən də oradan taksiyə zəng vurmuşam. Ondan da öz ləhcəmizdə danışıram ki, Nazı məni yolda atıb gedib, onlar da başa düşmür. Deyir, Şamaxıda maşın var, taksi var.
Hə, onu da sonra adboy verəndən sonra başladım. Söydüm, batırdım ki, maşın gəlsin mən aparsın da dağıma. Kim gəldi apardı? Sonra qayıtdı, gəldi. Sonra buna yolda görənlər deyib ki, qızı buraxma da, yazıqdır. Canavar gəl. Ona mətəl qaldım. O, elə bir yerdən mənə zəh gəldi ki, Nazilə xan, problem var, o qızı niyə düşürtmüsən yolda? Ay, öz-özümə şoka girdim ki, demək bizi görürlər və izləyirlər. Yox, görürlər, yoxsa TikTok'da qoymuşdur. Yox, yox, hələ TikTok'a çıxmamışdı. Hələ çıxmamışdı. Mən onu çəkəndə, mən özüm onu örgədirəm. Deyirəm ki, mən, elə düz deyirlər mənə, demişdilər bu səyyar yolda qoyacaq. Mən özüm haqqında deyilənləri rahatlıqla dilə gətirə bilirəm. Çünki o deyiləm. Əgər birini yarı yolda qoymuşamsa, demək yarı yol haqqı olubdur. Tam bəli. Yola çıxa bilmək haqqı olmuyubdur. O mənim günahım deyil. Haqqı var, elə yolda buraxılmalı. Bəli, yolda buraxılmasın, yolda buraxmaq lazımdır da. Bu, sadəcə olaraq bizim orada o klipi çəkdiyimiz müddət var, o roliki, o çarxı. O müddətdə bizi kim gördü, necə gördü? Mən yırtdılar ki, Nazilə xanım, nəsə problem var. Niyə yoldasınız? Niyə qalmışsınız yolda? Siz nə dediniz? Heç nə. TikTok çəkirik. Dedim TikTok çəkirik, dedilər yəni səylərin qızısında yəni. Yəni də yəni bu qədər də yoxdur da yarım əsr yaş yaşamısan, dincəl də. Nəvəm də var. Sənin indi nənə deyən vaxtında sən TikTokda nə işin var? Nazilə quşu dedi də. Ha. Quş meşədəki turacaq dardığımız. Yolda nə gördük? Bəlkə turaç deyildi. Yolda bilirsiniz nə gördük? Video amma necə oldu video çəkilmədi? Yolda belə ki maşın. Ay Nazilə xanım, hardaydı bunlar? Şamaxıda. Şamaxıda. Siz burdan Şamaxıya gedirsiniz TikTok çəkməyə. Ay Nazilə xanım. Yox, necə, mən evdən. Mən evdən bir məqsədlə çıxmıram. Mən evdən çıxanda eyni anda sapoq da götürə bilərəm. Qaloşda, şlyapada, kəlağayda, nə bilim, ən full paltarda. Və yaz paltarda. Birdən kimsə öldü. Oradan da yasa gedirəm. Gəl, mən orada bilən kimsə öldü, mən zərzima paltarla, kifriklə yasa mı gedəcəm? Avtomatik soyunma alsan, dava paltarına dönməlisən. Gedib ağlamaz. Hə, ağlaşma paltarını giyinməsin. Nazilə səfərlə yəni, hər şey hazırdır. Yəni evdən bir məqsədli çıxanlara da çox təəccüb edirəm. Bir də görsən, deyirəm ki, filan yerə gedim evə, eynimi dəyişeyim, gəlim. Bu söz mənə vuruldu. Hə. İndi onu derim. Yo, yo, yo. Şamaxıya TikTok'a gedirdiniz ya yox? Şamaxıdan gələndə TikTok çəkirik və birdən baxırıq ki, bu dedi ki, quşa bax. Aha. Quşdur da, nə? Deyə döndüm. Allahım, o nə tac idi onun başında? O quşun başında belə əməlli bir tac vardı. Tac. Nə rənglər vardı o quşda? Düşdük yerə. Quş yoxa çıxdı, amma quşun yerindən özümüzə qonub atmışıq ki, yenə gedəcək ora. Bəlkə quş yerə gələcək. Allahım, o nə gözəllikdə quş. Kimə deyirəm? Yeridi, uçmadı. Elə belə yeridi, getdi. Görünür, yuvası yaxındadır. Şamaxıda. İlahi, nə rənglər vardı, sarısı vardı, bənövşəsi vardı, xınası vardı, hər rəngi vardı quşun. Və belə, yekə. Şəkilini də çəkə bilmədiniz. Biz, mən elə bildim, telefonum çəkir. Məhərsə, quşun gözəlliyi mənə başımı necə qatdısa, görənməmişəm. Yəni, mən həyatımda o gözəllikdə tacı olan quş görməmişəm. Turac idi onda. Mən bilmirəm. Məncə odur, uzun quyruğu var idi. Quşlardan Nazilə, çox başım çıxmır, nə yalan deyim. Ona görə bilmədim. Məni videoya çəkirdi, elə başlamışdıq çəkilişə, maşın sürülə-sürülə. Ki, saxlayıb məni düşürsün. Mən də telefonu bu çəkir, mən deyirəm, ay Nazilə, quşa bax, quşa bax, o da başa düşmür axı nə quşdan gedir söhbət. Biz özümüzə gələnə kimi quş getdi. Bu gördü, amma çəkə bilmədik. Düşdü, yaxdardıq, elə oradan sonra konsert başladı. Bir də tovuz quşu olur. Tovuz quşu deyil. Yo, yo, yo. Tovuz quşunu tanıyır. Bunun rəngi, bilirsiniz necə, mərcan xoruzlarının qırmızısı var. Elə bil ki, o qırmızının davamında bənövşəsi var. O bir meşədə idi da, belə deyil. Bəli, bəli, onun davamında bir sarısı var. Ay, nə gözəl. Onun davamında bir yaşılı var. Uzun belə qara quyruğu idi. Allahım, o nə idi? O, yox, o tac gözümün qabağında. Mən tac yadımda qalmadı. Bax, bax, belə bir tacı vardı, bax, belə. Nə gözəl. Açılmış. O 100% dimdik deyildi. Nə gözəl. Tac idi. Təbiətin nə gözəllikləri var, görürsünüz. Çox gözəl. Sonra biraz gəlsin, dedim, bunu görən xeyir tapmır. İlan zad burada mən vuracaq, qalacam buralarda. Da çıxdım meşədən, nə edeyim? Məhbaxam, xoşbəxtsiniz ki, TikTokdadırsınız. Əlbəttə. Bax, necə tanındınız? Adətən tanınmaq üçün kimsə nəsə bir trend eləyir, ya söhüşlə, ya bir pis... Yox, bunda başqa cür olub. Biz bir ay ərzində trendə çıxdıq TikTokda. Bilirsən necə olub? Qoy deyim, qohumların iş sağ olsun. Sağ olsun, qohumlarım necə olub? Çox kömək elədilər. Bunu görüblər TikTokda,
eyni paylaşımı o qohum o qohuma, o qohum o qohuma, hərəmizin də bir 200-300 qohumumuz var da, sürətlə indi kiminə niyyətlə yollayıb ürəkləri, özləri bilsin Allahları bilsin. Çox o sürətli paylanma nəticəsində trendə düşüblər. Bəli, düşdü trendə. TikTok baxıb görüb ki, bu kimsə xeyirlidir. Sizi trendə çevirən qohumlar olub. Biri ilk dəfədir qohumundan razı olan gördüm. Yarı pis, yarı yaxşı. İlk dəfədir ki, qohumu tərifləyən və qohumdan razı olan trendim. Hamısı qaldı, tərəfdə gəldim, nazirliyi tapdım. Azərbaycanda çox geniş. Məni sevənlər o qədər çox ətrafım var. Xaricdə də çoxdur. Yavaş Azərbaycanın bütün regionları... Çoxdur, sizi çox tanıyırlar. Sizi çox sevirlər. Nazirliyi ilə bütün Azərbaycanın rayonlarını çəkif, gəzif, qutarandan sonra keçəcək xaricə. Allah and olsun. Bıcımla barabar gedəcək hər yerə. Aha. İndi toylara da aparacaqsınız. Sponsorundan tanış olun. Yeri gəlmişkən, mən bilirəm, mağazanız var deyəsən. Bəli. Biznesiniz də var. Şəbəkəsi var. Bəs mənə niyə heç nə gətirməmişsiniz? Haradan gəl? Paltardan gəl, mağazadan. Burada açın, şərait yaradın, başlayayım işləməyə, ondan sonra da trend mallar. İşləməyə yox, mənə hədiyə. Mən buradayam, axı, haradan gəl? İndi deyər, kargoyla göndərərlər. Aa, Bakıda deyil? Rusiyada, burada deyil. Biznesi Rusiyada. Yaxşı, onu da gözləyərik, vaxta var hələ, hə, Nazlı xanım. Özü də sizin stildə gözəl belə, gözəl mallarımız. Qara rəngi yox, başqa nə rəngi? Yox, belə gözəl. Mən hazır, hədiyə qarşılıq qəbul eləməyə hər zaman hazır. Paşalısın. Niyə də yox, hə? Niyə də yox, məncədə. 36 ölçü. Qəşək bir şey. Göndərin qəşək paltarlardan, geyinin burada, efirdən tamaşaçılar da görsün. İnşallah burada bəlkə biznes yaratdım, onda yəni mənim mallarım sizin üçündür hamısı. Ən balaca rəzmir, gözəl. 34-36. Maqazinin adı nə qoyacağa? Qoyunla mexan fikirləşsin. Yox, mən necə, özünüz fikirləşmirsiniz bu qədər gözəl adları. Ayma otel varsa, ayma butik də olsun. Ayma butik olabilir. Ayma butik mi? Yaxşı. Baxaram ona da fikirləşim. Amma mağaza istəmirəm. Mən sakit, gözəl, belə TikTokdaca belə rahat yaşayıram. Amma biznes artıq lazım deyil. Elə biznes özü gəlif məni TikTokda tapır.
Çok güzel mahnıydı. Bir şıldaq mahnı tarih yazırsan. Kimi. Hə, deyirəm, bəlkə indi biri həyatıma gələr, yeni tarix yazarım da məndə. İnşallah. Yenidən ailə qurmaq istəyirsən. Təbii ki. Niyə istəmiyim? İstəyərəm. Bəs bu qədər azadlıqdan sonra necə ailədə oturacaqsan? Yox, indi məni azadlığımı... Hədə, əlindən almasın. Hə, əlimdən almasın. Amma məncə hər bir xanımın güvənəcəyi və arxasında ona bir kömək, dəstək olacağı bir kişiyə ehtiyacı hər zaman vardır. Razi. Nə qədər güclü qadın da olsaq, amma hər zaman bizim yanımızda bir kişi mütləq ki, olmalıdır. Arxa lazım. Təklik olmaz. Cəmila, nə istəyirsən bundan sonra? Nə istəyirəm? Şükür Allaha, yetərincə istədiyim hər bir şey var. Yəni mən demədim də, nə planlarım var? Yox, mən deyirəm, nə istəyirsən? Güclü qadınam hazırda. Çox, özümü çox güclü xanım hesab edirəm. Nə gözəl. Amma indən sonra istəyərdim ki, güclü olduğum kimi artıq xoşbəxt qadında olum. Xoşbəxtliyi nədə görürsün? İkisi bir arada olmuraq. Nədə görürsün? Xoşbəxtliyi nədə görürəm? Təkliyi sevmirəm. Xoşbəxt deyilsən indi? Yox. İstədiyim xoşbəxtliyi də deyiləm. Məsəl üçün, ola bilər, ana kimi xoşbəxtəm, işimdə də xoşbəxtəm. Yəni, müəyyən qədər. Amma qadın olaraq öz-özlüyümdə təklikdə xoşbəxt qadın deyiləm. Özümü elə hesab edəmirəm. Sevgi yoxdur? Yoxdur. Ona görə? O boşluğu da doldurmaq lazımdır ki, insan tamamlansın, mütövlənsin. Eşidirsiniz, bu qız boşluğunu doldurmalıdır. Yəni... Xeyr, biz danışıq düzdür. Yox, mən gördüm, bir neçə gündür izləyirəm, həyatını yaxından müşahidə edirəm. Cəmilə xanımla dost olmaq istəyəndə, ona aşıq olan da saysız insan var. Bu demək istədiyi o deyil. Mən çox az halda güclü xoşbəxt qadın tanıyıram. Sən əgər güclüsənsə, demək sənə gücünü hiss etdirən o kişi olubdur. Sən güclüsənsə, demək sən kimisə gücünü almışsan, yükünü almışsan, qaldırmışsan, güclü olmuşsan. Sən zəifləməlisən ki, xoşbəxt olasan. Ya da səndən çox güclü bir insan gəlməlidir ki, sən ona kürəyini söküyə biləsən. Bax, o yoxdur. İndiki insanlar, gənclər, nənəniz yaşda xanımlarla evlənməyi və ailə münasibət qurmağı yığışdırın. Bir az imkanlı insan görəndə, bir az baxırlar oxuyandı hər nədir. Fikirləşirlər, bunun pulu var, başlayırlar yalandan min dona girib, güya sevir, güya aşiqdir. Niyə eləyir? Bəlkə də sevir, ha? Niyə eləyir? Bir tək bu durubsa hər işə getməsin. Bir tək bu əziyyət çəkməsin. Hər şeyi arvadın boynuna atırlar. Arvad da deyəndə deyəcəksiniz, bəlkə köbut deyir, arvad bizim normal bildiyimiz sözdür, arvad. Yəni, bu dəqiqəki cavanlıq, gənclik 80% məhvdədir. Səmimi deyirəm, gedib anaları, xalaları, nənələri yaşda qadınlarla münasibət qururlar. Yazıq olur, valideynlər, uşaqlarınıza göz qulaq olun. Son zamanlar elə şeylər görürəm ki, belə getsə, bir dişi tökülmüş, beli bükülmüş bir nənənin də qucağında qapınıza gəlinəm deyib, qucağı uşaqlı gələn bir qadın görəcəksiniz. Yəni, biləsiniz. Nəsə baş verir, nəsə demək istəyirməzlə, səfərli demək. İndi bu baş verir, baş verənlərin hamısını desəm, çox şey, çox papaqlar boş qala. Söhbətim ondan gedir ki, bu qız deyir ki, ürəyim boşdur. Biz çoxluq içərisində yoxluq yaşayırıq. Bunu, Aysa, buna qarmaq atanları görürəm axı, görürəm hamısı, yalanından buranı şişirtməklə deyil. 3-4 döymə vurub ortaqda hoqqa verməklə deyil. Sənin bir qadının yükünü daşımaq gücün yoxdur. Və pul da hər şey deyil. Bu da baxır, görür ki, mən zülümlə əmələ gəlmişəm, zülümlə ayağa qalxmışam və hansısa bir yalancı, saxta aşiq gəlib bunun sərvətini mənimsəmək istəyir. Varını mənimsəmək istəyir. Bu gedib hamının nazını çəkə-çəkə, yuxusuz qala-qala qazanıb aldığı evin içində bəy olmaq istəyir. Bu faciəmiz budur. Bugün cəmiyyətin faciəsidir bu, inanmırsınız. Mən elə şeylə çox şey danışa bilmirəm. Danışa bilmirəm. Vücudunda bir dənə orijinal orqan yoxdur. Hər yer yapmadı, amma cavan bir oğlan var yanında. Sizə nə olub cavanlar? Azərbaycan kişisi bu deyil. Yəni, sözüm hamıya deyil, çox-çox üzr istəyirəm. Yenə böyüklərdən, yenə axsaqqallardan.
oğlu olan analar, arada uşaqlarınıza diqqət eləyin, görün hansı nənənin yanındadır. Bax budur. Yenə nəsə demək istəyirsiniz, demirsiniz. Bu dəfə bəsdir bu qədər. Arada bir sual verir, Nazlı xanım gedir. Yenə də axırın demir. Yenə nəsə demək istəyirsiniz. Cəmilə nərə vermək lazımdır, amma kişiyə. Bu qədər. Sən hələ darıxma. Təkliklə bacar. Ha, bunun subay oğlu var. Ay, heç yadıma düşmür. Sənə qupan. Oğlum buradadır. Bu da evlilik edir. Ya, oğlum hələ işlə məşğuldur. Biz burada deyirik ki, ailə qursun, deyirək ki, ailə qursun. Sonra deyər ki, mənim pulmam alma gəldi də. Yox, biz yazıq o qızı, 33 yaşı var onu, ailə qursun deyirik. Sizin də subay oğlunuz var. Çox tərbiyyəli oğlu var, Zarafat Biryəva, inşallah Allah qismətini, bəxtini gözəlindən yazsın. Allah mənə də qismət eləsin, onun qapısına toya gedim, nəhayət ki, ondan pul almaq qismət olsun. Sağ pul mu verəcəm ki, mən? Mən belə görürəm o pul verən oxuşaqlar. Yox, ya gəlib pulsuz, parasız, bütün toyun xərci xərəcəti sənlik. Qaldı mənim. Mən sənin yanında ağ gülməyəm mi? Buy. Ayma, sınavları özünüz yazırsınız. Bəli. Gecə yatdığım yerdə gələ bilər. Bax, birdən söz gəlir canlıda olanda. Bu günləri yağış yağır, artıq mahnı oxumağa başladım. Məndə də var, elə bil ki, nətər deyim. Nətər oxudur? Ulduzlardan dediniz də bəllidir. Yağış, yenə hava qaranlıq, yenə yağmur yağıyor. Türk mahnısını oxu. Yağış sözü gəldi, tutdum, oxumağa başladım. Canlıda? Bəli. Mən eləyəm də, birdən söz gəldi, mahnı yoxuya gedirəm, birdən söz yadımdan çıxıb. Onda nə olur? Heç nə, dalı deyirəm, dalını bilmirəm, yəni kəstim buradan. Elə bir fonograma gəldi, birdən nəsə oldu, mahnı batdı, qaldım kameranın qarşısında. Donuf qan eləm belə, deyirəm, başqasına keçin də. Yəni, çıxış yolu tapıram də, problem yoxdur. Yəni, papurinin bir növüdür. Maraqlı yeni növ papuridir. Keçin başqa yerə. Tez başqa mahnıya keçə bilirəm. Ya söhbəti dəyişirəm, bir təhər çıxış yolu tapıram. Sınavları özünüz yazırsınız, düşünürsünüz hansı vaxtda, hansı yerdə. Məkanı da seçirsiniz. Bəli. Yəni, TikTok çəkmək üçün çox mu vaxt lazımdır? Yəni, sizin kimi də sınari ilə. Yox, mən indi təzə bir ideyam var, onu çəkəsiyəm qonşular haqqında. Hə, onu çəkib tutdura bilmirəm ki, bir-bir qonşuların bir-bir söz söhbəti, bir qayniya. Onu mən ortaya atan kimi başlayırlar yazmağa. Yəni, söhbəti açıram. Kim nə tutdu, tutdu. Kimin nə dərdi varsa onu orada bölüşür. Qonşuların bir nə o deyil, xarakteridir? Qonşu, yəni yuxarıda yaşayan qonşu ilə aşağıçı qonşu. Yuxarıda yaşayan qonşu kəndçidir, aşağıda yaşayan şəhərlidir. Bax, bunların arasındakı o anlaşılmazlığı... Anlaşılmazlıq da sizsiz də, ortada qalmışsınız. Yox, mən elə özüm onu canlandırmaq istəyirəm. Yuxarıda yaşayan qonşu özüdür də. Yuxarıda yaşayan... Mən sizin üstünüzdə qalan və sizin altınızda qalan. Elə mən elə... Aşağıdakı qonşuda qonşu, nə gözəl çəkəsi. Hər ikəyə verirəm ki, sən də ortada qalan. Mənə bak, Cəmbilə ilə çək gül kimi aşağı yuxarı qonşularınız. Sən elə bundan başqasını tapamıyorsan. Mən də çoxdan tanışsınız üçünüz. Aymanı hə, çoxdan tanıyam, amma Cəmiləni bir ayda tanıyıram. O, mənim atelimdə tanış olduq da ondan. Hə, Ayma atelində. Bəli. Ayma atel. Bəli. Bir mərtəbəli. Otelin pəncərəsi yoxdur. Ateldə, atelin bir dənə adı var, heç nə yoxdur. Otelin içində kriza. Sonlar gəzir, deyir ki... 1000 dollara deyir, otel verirəm. Yox, pulsuz reklam eləmir özdə, mənə də deyir ki, pulu qaytarmır. Bu necə olacaq ki? Deyil, göl hanı, hanı mən hovuzum harada çiməcəm deyil. Göl məçək qurbağalarla bilin. Girçin. Tanışlığınıza peşman deyilsiniz? Yox, Allah peşman eləməsin. Bizim bölünəcək nəyimiz var ki, təmənnamız yoxdur. Bir ildir Nazilə xanımla tanışıq, amma bir rayondan olsaq da, məsələn, Nazilə xanımı mən çoxdan tanıyıram. Yəni, Nazilə xanımı tanımayan yoxdur. Amma Nazilə xanım bizi TikTok-dan tanıyır, o bizə zəng vuranda, inan mən elə bil ki, birdən-birə şok oldum ki, Nazilə xanım bizi axtarır. Nömrənizi haradan tapdı, orada var. Mən bir şey axtarsam, Nazilə xanım, o mənim üçün problem deyil. Yəni, aça bilməyəcəyi qapı yoxdur. Doğrudan elədi Nazilə xanım. Əgər mən kiməsə baş qoşmuramsa, kimsə belə atlanıb düşürsə qabağında baş qoşmuramsa, zamanını gözləsin. Xoşbəxt o adamdır ki.
Onunla məsələni bitirirsiniz. Onunla söz-söhbət başlayan dəqiqə, hirsimi, çılgınlığımı göstərdim, bitirdim. Əgər biri danışıb, biri yekələndirib özünü belə və mən onun qarşısında susmuşamsa, zamanını gözləsin, vaxtında görüşərik. Ha, olub elə şey? Çox, əlbəttə. Daha böyük planlar söhbət, var. Yəni, yarı yolda qoymaq məsələlərin hamısı oradan gəlir. bu xanımı da axtaranda çox asan tapdım. 2 saata verdilər nömrəsini. Təkcə bu xanımı yox, mən ümumiyyətlə, belə deyim, el obamın insanlarını sevirəm. Görürəm ki, onlar yerli biraz pərəs üzə çıxıb, mən onlara dəstək oluram. Ulduzluq eləmirəm, məsələn, Fazil var bizdə. Hadi. Evi tikilmiş pomidor aranjının içindən çıxa bilmək. Parnikında, yəni yoxsulluğu təbliğ edir. Yoxsulluqdan necə pul qazanacaq? Hərənin bir obrazı var da TikTokda. Hə, o da TikTokda. TikTokda obrazlar var. Məsəl üçün, bunun obrazı nədir? Hara pul qoyur, oranı batırır. Ziyankardır. O birisi də bir pomidordan fikirləşir ki, bu pomidor satacaq, bu artıq Milandadır, xaricdədir, xəyallar qurur. Yenə pay palçığa dönür bu mənada. Məsələn, mən olan hamısına TikTokda açıqdan yazıram ki, qoy hamı görsün ki, əgər mən izləyirəmsə, siz də izləyin. Dəstəyimi bu cür bildirirəm, mən ulduzluq eləmirəm onlarla. Yəni, elə adamlar var ki, belə deyim, 2 corabı çütdüyüb, bağlayıb, sürməyə qoya bilmirlər, amma adamı saymırlar. Aa, 2 nərə klüb çəkdirib, evrə çıxıb, böyük adam olublar. Mən elə adam deyiləm. Bilirəm, mənə dost ol, mən sənin ayağının altında, bax, bir oğuş torpaq olub. Bir ayə mən bu dostluğu qazanmışam, sonra düşünürəm ki, Nazilə xanım bu qədər təcrübəsi olan bir insan. Səndə başqa şey gördüm, qızım. Gördüm ki, sən mənim ilk başlanğıcımda haqsızlıqların qabağında aciz ağlayan bir obrazım vardı. Heç kəs də mənə sahib çıxmırdı. Yəni, mən onu gördüm ki, səni elə eləyirlər, ona görə səni sevdim ki, yəni mən sənin yandayım. Bir də ki, mərifətimi gördüm. Mərifətsiz adamın nə işim var, o qədər ağlasın ki. Mərifətini gördüm. Gördüm, qabiliyyətli adamdır. Səhvlərində bir üzə verməyi bacarır, etiraf eləyir. Etiraf eləmək. Aa, şeydir, saxta deyil bu qız. Günahını da deyil, savabını da deyil. Görürəm ki, bu insan adam kim adamdır da. Nazilə xanım, nəvə necədir? Yaxşıdır. Şikayətlənir arada valideynlərindən. yeni görəndə biraz ağlayır təbii, amma sonra şikayətlənir. Qığıldır, izah eləməyə çalışır. Mən də deyirəm ki, biraz da gözlüyüm, səbrimi basın, biraz dilin açılsın, hamısını bir-bir nöqtə vergüllə çatdırarsa. İkinci oğlu evləndirmək istəmirsiniz? Çox istəyərəm evlənsin ikinci oğlum. Çox istəyərəm, amma o deyir ki, mən hazır deyiləm ailə qurmaq üçün hələ. Amma hərbi xidmətin yerinə yetirdi, qayıtdı, gəldi. Bəli, mən tam-tamına normal bir vətəndaş yetişdirmişəm. Ali məktəbini də bitirib, hərbi xidmətini də bitirib, peşəsi də var. İşi də var, qazancı da var. Hazır olmaq üçün nə lazımdır? Hazır olmaq üçün o düşünür ki... Pul da qazanır, işi də var, hər şey də var. O düşünür ki, sevdiyi qızı təmin etmək və yeni yuvanı bərpa etmək üçün daha çox pul lazımdır. Daha düzgün, düzənli bir qazancı keçəndə evlənəcəm dedi. Mən, deyir ki, mən qəbul edə bilmərəm ki, yoldaşıma bir şey lazım olanda onun pulunu səndən istəyim. Çox yaxşı fikir. Mənim oğlumdur. O səbəbdən də istəmir mənə yük olsun, atasına yük olsun. Özü sevdiyi qızın yəqin tələbatlarını görür də. O özü bilir ki, elə bir qızı alıb xanım kimi saxlamaq üçün gəliri hələ tam deyil. İnşallah. Amma sevdiyi qız var. Əsas odur ki, sevdiyi qız var. Siz ən güzel məncə qaynanmazsınız. Mən o klipdən sonra bildim ki, siz hər bir gəlinə mən deyərdim, qismət ola biləcək arzusunda oldu bu. Bəli, hə. Mən qaynana kimi özümü axı heç gəlinimlə də hiss eləmirəm, amma mən insanlıq, gəlib bölüşək. Qardaş, ağıllı gəlin qaynanadan faydalanmalıdır hər yaşda. Bəli, düzdür. Heç bir savadı olmayan qaynana var, onun təcrübəsindən də faydalanmalısan. Adam ömür yaşayıb, ağıllı gəlin böyükdən nə görür götürməlidir, yığmalıdır. Dikbaş olmayın, yeki xan olmayın, böyüklərə qulaq asmaq lazımdır. Nənə dedi ki, bu nə qədər yaxşı olacaqsan, qaynanan da sənə yaxşı olacaq. Klipdə deyil. Klipi sonda izləyəcəyik, reklam vaxtı da Kanal S-də reklamlar ayrılırıq, daha sonra birlikdəyə baxaq. Biri var, sevəsən,
sevəsən. Bəli. Pərvizin səsi gəldi elə bil. Bəli, bəli. Bu duet olub. Səsini mahnı Pərvizindir. Pərvizin mahnısıdır. Pərvizin mahnısı. Duet olaraq. Orada bir balaca ifa eləyib. Klipdə də deyəsən iştirak eləyib. Mənə deyə. Klipdə də var, bəli. Görməmişəm amma. Hə, Pərvizin dəstəyi böyük olub. Nə gözəl. Halal olsun Pərviz, valla sağ ol. Gənclərə dəstək olan hər kəsə halal olsun. Bu yaxınlarda bəzi şeylərdən qarşılaşıram. Demək, yaralarımı qopardır hər dəfə Cəmilənin başına gələn hadisələr. Bugün xalq artistləri var ki, onların sözlərini oxuyur da Cəmilə indi. Ha naşılıqdan oxuyub, ha belə oxuyub. İzəyə vurub icazə aldıqları var. Oxuyur, indi TikTok'dan, şeydən, YouTube'dan sildirirlər. Kimi mahnısını oxumuşdur? Hə. Sonra məlum olur ki, sən demə heç xalq artistlərimiz deyilmiş sildirən. Hə. İşçilər sildirir. İşçiləri kimi? Niyə görə sildirirsiniz? Qoyun uşaq qızlar. Kimin niyə deyə qalmışam? Demirlər çünki. Amma Sevərə bir müğənninin yəni oxumuşdum. Yeganə. Hansı mahnını denə biləcək? Sən Məhri xanım Dostəliyeva mahnısını, Sehir mahnısını oxumuşdum. Hansı mahnısın? Sehir adında mahnısı var. Bəli. Çoxdan oxumuşdu, illər öncə oxumuşdu o mahnını. Və hətta özünə yığıb özünə razılıq belə, yəni halallıq belə aldım. Mütləqdir o. Hə, yəni mahnını oxursan oxu, mütləq icazə. Can qoydum, xərc qoydum, çıxmasın. Yəni gedib bunu sıradan bir minsovka deyirik də biz. Yəni elə də oxuya bilərdim. Amma əlavə xərc çəkdim. Aranjman elədim. Hə, aranjman elədim. Cover çəkdirdim. Düzdür, klip çəkdirmədim, amma yəni o özü də bir xərcdir də. YouTube-a qoydurdum işçisi, onun YouTube işinə baxan bir xanım. Sildirdi, yəni ziyan vurdu da. Çünki mənim kanalım yeni idi. Şikayət sizə bir söz deyim. Axı onu yenidən aranjman eləmişsinizsə, onu sildirə bilməzlər. Yox, əgər mahnının müəllif hüququ var falan. Yəni ad oldu ki, güya mən icazə almadan oxumuşam. Müəllif hüququ ola bilər, amma yəni hə, o sildirdi. YouTube silə bilməz yəni. Çünki yenidən aranjman olubsa, YouTube-a şikayət göndərir. Kanala şikayət göndərir ki, məsələn, mənim müğənnimin mahnısıdır, amma fakt həqiqətən də Nasibəri xanımın mahnısıdır. Görüşüb həll eləmədiniz məsələni. Yox, yığdım yenə dedim, hə. Burdan salamlayıram xalq artistimizi Nasibəri xanımı. Salam olsun. Əziz dostumuzdur. Nasibəri xanım həmişə gənclərə dəstəkdir. O deyib oxuyun, deyib oxuyun. Yenidən yenə razılıq verildi, amma yenidən yenə qoydunuz, yenə silindi. Hə, yenə silindi və bir neçə efir oldu. Bərabər düşməli idik və o efirdə də istənilmədim. Əslində, mən həmişə deyirəm bunu, mən yeniyəm, mənim kimi bir çox müğənnilər var, yeni gəlir. Biz düzgün həvəskər olaraq gəlirik, amma o demək deyil ki, biz də insanlıqda. Yəni, böyüklər bizə təkan verməlidir, kömək olmalıdır, biz sizə sənətkar deyirik. Biz sizə çıxmasın adınızla müraciət eləmirik ki, deyəndə birbaşa sənətkar deyirik. Bəli, çünki sənətkar dəyər veririk sizə, hörmət qoyuruq. Və sizdən də xırda bir şey olsun, jest olsun, bizim ona ehtiyacımız var bugünkü gündə. Yəni, biz nə qədər böyüsək də, nə qədər işlər, bahalı işlər də görsək, yeni də gəlsək, amma hər zaman bizim sənətkarların bir xırda bir köməyinə də ehtiyacımız var. Dəstəyinə ehtiyacımız var. Amma belə şeylər edəndə artıq insanın qəlbi qırılır. Mən yeganə tək müğənnidir ki, o sənətkardır ki, onun mahnısını oxumuşam. Heç kimin mahnısına müraciət eləməmişəm. Düz oxuyuruq, müəyyən papirlər bizim köhnə mahnılarımız var ki, onu toylarda falan ifa edirik. Amma minisovkasını yenə insə də. Amma sırf mən buna can qoydum, mən bunu ərsəyə gətirdim, mahnımıza yenidən bir can verdim, oxudum. Amma belə etmək insanın qəlbi qırılır və mən bu şeydən sonra artıq bəlkə özünün xəbəri yoxdur. Nəsə yaxşı bir şey uma bilərəm ki, düşünəcəm ki, elə hər biri birinin timsalında digərləri də gedir və bu yaxşı bir şey deyil. Cəmilə, bəlkə özün xəbər olmadı. Yox, özünə iki dəfə yığmışam, danışmışam. Nasibəri xanım biz bildiyimizə görə həmişə dəstək olur. Çox gözəl insandır, gözəl xanımdır, sənətkardır. Yığanda da, yəni sağ olsun Nasibəri xanım deyir ki, təki mənim mahnılarımı yaşadın, oxuyun, mən həmişə cavanlara gəncələrə. Mən həmişə deyirəm ki, yaxşı oxuyacaqsınızsa oxuyun, gənclər. Yaxşı oxumayacaqsınızsa, qoy o sənətkarın mahnısı qalsın yerində. Yəni, körramaqdansa, amma yaxşı oxumusunuzsa, mən düşünmürəm ki, Nasibəri xanım deyir ki, oxudun. O, körrasaydınız bəlkə deyərdi ki, əşi. Deməyib oxuma, deməyib, deyib oxu. Mən onu deyirəm, deyirəm, yəni sonra görsəydi ki, oxuma deyib və mahnı silinib. Qalıb qız ortalıqda, bilməyib nəyə qulaq asın. Məncə yenidən bir müraciət eləyib, onu yenidən orada bərpa eləmək olar. Qəlbim qırılıb, o mahnı. Məndən sənə bir məsləhət, heç vaxt qəlbini qırma. Sən bu yolda çox geniş yoxuş görəcəksən. Sən hər dəfə küssən, bu sənin ziyanını işləyəcək, heç kimin ziyanını. Küsdüklərinin xeyrini işləyəcək, sənin ziyanını işləyəcək, heç kimdən küsmə. Mən bunu efir vasitəsindən sənə deyirəm.
Bu 28 ildə 30 illik təcrübəm var mənim. Yəni 30 ildə televiziyada işləmək. Ay məndən ayrı düşüb, dərdimdən can verənim. Özü sevib gələnim, özü küsüb gedənim. Ruhum kimi azaddır, eşqim, məhəbbətim də. Qoy başına dolanım, mən səndən küsərəm mi? Torpağın susadığı yağış kimi sən mənə. Çılğın şəlalələrdən axış kimi sən mənə. 9 ay zülmət görən, günəş eşqi ilə doğan, balaca körpə var ha, doğuş kimi sən mənə. Mən səndən küsərəm mi? Bu dünyanın nurunu görməyə ömrün olsun. Döz deyirsən, dözürəm, sənin də səbrin olsun. Yarın göyçəksə əgər nə günahı göyçəyin, həm özünü, həm məni incitmə. Səbrin olsun, şükrün olsun. Mən səndən küsərəm mi? Çox sağ olun şeirə görə, amma sevgi şeiri istəyirdim sizdən. Sevgi şeiri söyləyəcəm. Eşk dolu, məhəbbət dolu Nazilə xanım. Səndən öyrənmişəm sənsiz qalmağı. Darıxıb bir uzə verməməyi də. Azdırıb həsrətin sonsuzluğunda. Yolu bilə-bilə gəlməməyi də. Səndən öyrənmişəm sənin bir zaman sızlayan ürəyə dağ basmağını. Səndən öyrənmişəm yoxuş çıxarkən dağ aşıb hər gülə dağ basmağını. Səndən öyrənmişəm saxtakarlığı. Səndən öyrənmişəm saxtakarlığı. Sevmədən birinin gülü olmağı. Xoşbəxt görünüşlə görüntülənib işıqlı dünyanın külü olmağı. İndi öyrət mənə yenə sevməyi. Şirin danışmağı, gözəl gülməyi. Səndən öyrəndiyim mənə az gəlir. İndi öyrət mənə sənsiz ölməyi. İndi öyrət mənə sənsiz ölməyi. Uzun yollar qət edərəm. Dursa belə yol gözümə. Əmanət etmərəm səni sağ gözümdən, sol gözümə. Harda bir bəyzadə görsən, eşqə düşərsə, yolçudur. Aləmin mənə borcu var, canım da sənə borçludur. Yaşadığın hər an gözəl. Sevinç nədir, kədər nədir? Əllərindən içirəmsə, şərbət nədir? Səhər nədir? Öyrət mənə, səndən öyrənmişəm. Sən yeni şeirin adı budur. Sənsiz qalmağı. Səndən öyrənmişəm sənsiz qalmağı. Səndən öyrənmişəm saxtakarlığı. Hər şeyi səndən öyrənmişəm bir sözlə. O gün bir bəndini yazmışız artıq. Çox gözəl idi. Şeir gələndə axşam yazırsınız, səhər gün ortana. Dərd gecələr gəldiyi kimi şeir dərdlə gəlir. Dərdsiz şeir gəlmir. Əzizim çəkənə ver, qəlyanı çəkənə ver, mən bu dərdi çəkəmirəm, məndən al çəkənə ver. Ağı da əslində bu, ağlaşmalar da deyirlər. Amma dərdi çəkənə vermir Allah deyirsən, verir, məhz çəkənə verir. Lamiyyə xanım, sizə itiraf eləmək istəyirəm. Deyin. Mən bu qədər ətrafımda insan varkən, bayaq Cəmilə dedi ki, varlıq içində yoxluq yaşayırıq. Mənə elə gəlir ki, mən hətta bir pis iş görsəm də onu ancaq sənə deyərəm. Mənə? Məndən gedir söhbət. Çox təşəkkür edirəm. Mən bu qədər sənə güvənirəm. Sən də deyirəm ona görə ki, sən mənim özümsən. O qədər sənə güvənirəm. Mən ümumiyyətlə yaxşı dostam, qoy mən də özüm haqqımda onu deyim. Və mən özümü
çox istəyirəm ona görə ki, mən sir saxlamağı, söz saxlamağı bacaranlardanam. Və mənə əgər bir sirri verirsənsə, o sir qəbrə qədər getməlidir. Mən belə düşünürəm dostlar, mən fikirləşirəm ki, bir sir varsa, bu sənə etibar olunubsa, o qəbrə qədər səndən getməlidir. Onu ikinci adam, üçüncü adam bilirsə, demək ki, sən yaxşı dost deyilsən. Demək ki, sən ümumiyyətlə sir saxlaya bilmirsən. Sir saxlaya bilməyən insan da heç nəyi saxlaya bilməz. Burada bitirək. Burada bitirək. Keçək klipə. Çox söz danışa bilərəm. Mən təşəkkür eləmək istəyirəm Reza Qadın kostyumları mağazasına. Bax, bu gözəl geyimə görə. Alacağım bu geyimi. Çox sevdim. Rəngini də sevdim. Rəngini də sevdim, özünü də sevdim. Reza Qadın kostyumları mağazası, bax, belə gözəl rəngarəng geyimlərlə, kostyumlarla artıq doluba doludur. Sizi də dəvət edirəm. Əgər bəyəndinizsə, mənim əynimdə demək ki, nə xoş mənə, siz də gedib Reza Qadın kostyumları mağazasından bu kostyumlardan əldə edə bilərsiniz. Dəbə düşüb, deyirlər, belə deyirlər, jilet və şal var. Əgər siz də istəyirsinizsə, onda buyurun. Reza Qadın kostyumları mağazasına təşəkkürlərimi bildirirəm. Qapıldım biraz sizin sözlərə. Biraz çox təsir elədi mənə. Çünki belə, təşəkkür edirəm hər birinizə. Cəmilə, sən çox seviləcəksən bundan sonra da, nə yaxşı ki, gəldin, bugün də verilişimizə gəldin. Çox sevdim səni. Çox sağ ol. Xarakterini, özünü. Ümumiyyətlə, biraz şıltaqsan və o şıltaqlığın çox şirindir. Yaraşı çox təşəkkür edirəm, gəldin bugün. Mən təşəkkür edirəm, çox sağ ol. Uğurlar arzulayıram sənə gələcək işlərdə. İnşallah, yəqin ki, biz yay ərzində, yay uzunu biz çıxacaq mövsüm istirahətinə, mövsüm bağlanacaqdır, mövsüm üçün veriliş. Yeni mövsümdən mən sizi görmək ümidi ilə bugün buradan yola İnşallah. Salacağım. İnşallah yeni mövsümdən, yeni canlı yayımlarımızda. Məncə gözəl bir verilişlər eləyəcək və o verilişlərdə də sizi görmək istəyirəm. Yeni kliplər, yeni mahnılar. Ayıma təşəkkür edirəm. Bir ricam var, bugün bu verilişdən sonra bizi paylaşasınız. Bizim pulumuz yoxdur sizə verəsə, amma paylaşımınızı gözləyəcəm. Yəni, məndən sənə ancaq bax 2 saatlıq efir hədiyə oluna bilər. Salondan hədiyə gözləmişdin ha. Mən sənə başqa hədiyə verə bilmərəm. 2 saat tamaşaçılar sizi gördü. Siz də bir paylaşım eləsəz, bizə çox xoş olur. Mənim gözümüzdür, başımız. Gözünüz var olsun. Yəni, bax belə. Yəni, bəs elədi də 2 saatin balansına. Belə, dostlar. Ölürəm bundan ötürü. Nazilə xanım dedi ki, dosta etibar etmək lazımdır. Mən yaxşı dostam, etibar edin mənə. Mən hər şey efirdə danışıram. Amma o sirlər, o sözlər ki, mənə etibar olunur, onları efirdə danışmıram. Siz də dostlar, sizə etibar olunan, ancaq deyəndə ki, siz biləsiniz, sizdən başqa heç kim bilməsin. Bax, bu şeylər varsa, bu sözlər varsa, onda demək ki, etibarlı dostsuz, etibar eləyib sizə söz deyiblər. O etibarlı sözləri də heç kimə deməyin. Sir saxlamağı bacarın, əsil dost olmağı bacarın, nə olar? Biz də əsil dostuq. Elə dostcasına sizlə deyin, sağolaşıram. Sabah eyni vaxtda, eyni məkanda görüşəcəyik. Sağ olun, amma bir klip haqda danışdıq, o klipi göstərməliyik sizə. Çünki bir borcumuz var sizə, klip borcu. Cəmilə, səni dəvət edirəm, ifa eləyəsən, amma ifa ilə birgə də klip də efirə yayımlasın, icazə versən. Belə, sağ olun, dostlar, görüşərik. Mən qazıyam, mənə ərə gələrsən? Hə.